Salam, hər vaxtınız xeyirli olsun. Mən İsmail İbrahimov. Bu videoda sizə 2023-cü ildə müəllimlərin işə qəbul imtahanında düşən bir sualı izah edəcəm. Sualda deyilir ki, doğru olmayan fikirləri müəyyən edin. 1. Rütubətlənmə əmsalının vahiddən kiçik olduğu ərazilərdə yalnız səhra və yarım səhralar yaranır. Bu doğrudur. Rütubətlənmə əmsalının vahiddən kiçik olduğu ərazilərdə səhra və yarım səhralarla bərabər həmsin çöl landşaftı. O cümlədən də quruntuların təsirlə intra zonal landşaftlar da yarana bilər. Bir doğrudur, götürmürük. 2. Podzol torpaqlar qütb işıqlama qurşağında daha geniş yəlmisdir. Podzol torpaqlar tayga təbi zonasındadır. Bu da mülayim iqlim qurşağına düşür və bu ərazilər də mülayim işıqlama qurşağında daha geniş sahələri əhatə edir. 2 doğru deildi, götürəcəyik. 3. Qırmızı qonur torpaqların yaldığı ərazilərdə orta iliq temperatur qəhvəyi torpaqların yayıldığı ərazilərdəki ortu temperaturdan daha yüksəkdir. Qırmızı qonur torpaqlar bilirik ki, savanna təbii zonasında yaranır. Savanna. Qəhvəyi torpaqlar isə cod yarpaqlı meşə təbii zonasında yaranır. Savanna təbii zonası subekvatoriya və tropikə, cod yarpaqlı meşə isə subtropikə düşür. Ona görə də qırmızı qonur torpaqların yayıldığı ərazilər, yəni savanna təbii zonası ə qəhvəyi torpaqların yayıldığı ərazilərdən, yəni tsodialpaqlı meşələrdən orta ili temperaturuna görə daha yüksəkdir. 3 doğrudur deyə götürmürük. 4. <coughs> Afrikada ekvatorial iqlim qurşağı qərbdən şərqə tam zolaq əmələ gətirmir. Bəli. Afrikada ekvatorial iqlim qurşağı Qvineya körfəzi sahillərini, o cümlədən də Konqo çökəhliyini əhatə edir. Bu iqlim qurşağı şərqə doğru getdirsən, subekvatorial qurşaqla əvəzlənir. Yəni bütün zolaq əmələ gətirmir. Doğrudur götürmürük. Böyük sarici dağlarının <coughs> qərbətəklər boy səhra təbizonası yerləşir. Böyük sarici dağ ola bilər ki Avstraliyadadır. Bu dağlarının qərbətəkləri boy səhra yox, savanna təbizonası yerləşir. Doğru deyil. Götürəcək 6. Cənubi Amerikada subtropik iqlim qurşağı daxilində sadəcə iki iqlim qıraəti yayılmışdır. Bilirik ki, Cənubi Amerikada subtropik iqlim qurşağı daxilində qərbdə Aralıq dənizi, mərkəzdə kontinental Şəhirdə isə bərabər rütubətli subtropik iqlim tipi yayılmışdır. Yəni 3 iqlim vilayəti yayılmışdır. Doğru olmayan biri də 6. Doğru cavab 2 5 6 C variantı.